Artık İran bir mənalı olarak təsdiq elədi ki, Azərbaycan Ermənistan münasibətlərinin tənzimlənməsində maraqlı deyil. Niyə? Çünki gərginlik müstəvisi İran üçün regionda geosiyasi məkan açır. Və İran dərhal aktivləşir. Və dərhal Ermənistanın yanında yer almaqla Ermənistana təsir imkanlarını artırmaq istəyir. Bir daha bunun əksini düşünün. Əgər Azərbaycan-Ermənistan, Ermənistan-Türkiyə münasibətləri normal məcrada inkişaf etdiyi təqdirdə bir çox problemləri iki tərəfli qaydada çox rahatça bu dövlətlər həll edə bilər və Zəngəzur dəhlizi ilə bağlı İranın çıxışları əbəs olardı. Ancaq indiki məqamda məhz bu amildən, yəni gərginlik amilindən İran çox süni surətdə istifadə edir. Bu məsələnin birinci tərəfi. İkinci bir tərəfi, əlbəttə ki, İran bilirsiniz ki, saxta yaradılmış bir dövlətdir. 1925-ci ildə bütün tarixçilər çox gözəl bilir ki, İngilislər və Yahudilərin vasitəsilə yaradılmış bu ərazidə bir dövlətdir və Şah Rızanın xaişi ilə adını İran qoydular. Bu ərazilərdə heç bir zaman nə bu etnos, yəni Farslar deyiləcək taciklər, nə də ki İran deyiləcək bir dövlət olmayıb və bunlar heç bir zaman dominant olmayıb. Məqsəd nə idi bu dövlətləri yaratmaqda, daha doğrusu İranı yaratmaqda? Məqsəd o idi ki, Sibir və ondan şərqdən düz Avropaya qədər min illər hakimiyyətdə olmuş ən güclü etnos türklər idi. Türkləri parçalamaq, zəiflətməyin yolu regionda bu cür qondarma bir dövlət və etnosu dominant etməklə bu güc mərkəzlərini parçalamaqdan ibarət idi. Əmin olun ki, bugün Böyük Britaniya, yəni İngilislər və Yahudilər bu saxta dövləti yaratmaq üçün çox peşmandırlar. Çünki bütün dünyanın başına bunları bəla etdilər. Terroru dəstəkləyən ən üç ölkədən biri İrandır. Ayrıca İran bu günləri süni surətdə yaradılan İranın tarixi bazası da yoxdur. Qoy İranın özünün tarixçiləri sübut etsin. İlkin İranın tarixini kim yazıb? İngiliz tarix alimləri. Yəni, bu baxımdan bilirsiniz, İranın üzərində bir misiya var. Türk dünyasına qarşı durmaq. Və bugün Türk dünyası toparlanmaqdadır. Və burada da öndər dövlətlər kimdir? Azərbaycan və Türkiyə. Və bu xüsusda Orta Asiya Türk Cümhuriyyətləri də artıq bir yumruq kimi, bir vahid siyasi iqtisadi məkan kimi birləşmək üçün çox ciddi fəaliyyət ortaya qoyublar. Nə etmək lazımdır? Əlbəttə ki, yenidən bunları parçalamaq lazımdır. Baxın, bir tərəfdə Türkiyənin başı qarışdırılmaq istəyir, digər tərəfdə Azərbaycana ciddi təziklər olunur Ermənistanla bağlı. Baxın, Avropa Birliyinin müşahidəçiləri Ermənistandadır. ATƏT Azərbaycanın razılığını almadan öz missiyasını, yəni özünün nizamnaməsini pozaraq Ermənistana göndərib. Amerika Birləşmiş Ştatlarının Qafqaz üzrə nümayəndəsi Ermənistandadır. İran Azərbaycanın sərhəddində, Türkiyənin sərhəddində hərbi təlimlər keçirməklə bizə əzələ nümayiş etdirir. Bunlar, mən hər zaman demişəm, böyük bir planın tərkib hissəsidir və Türk dünyasına qarşı bir prosesdir. O baxımdan məsələyə baxanda bir də böyük mənzəriyə baxmaq lazımdır. Ona görə də İran əslində bugün öz misiyasını, yəni dağıdıcı və parçalayıcı misiyasını yerinə yetirir. Və bu, burada çox maraqlı bir xüsus da var. Bugün daxildə İran çox ciddi etirazlarla qarşı-qarşıyadır və hiss olunur ki, bunun qarşısında İran dövləti acizdir. Və belə olduğu təqdirdə əslində Azərbaycan və Türkiyə əzələ nümayiş etdirməklə İran həm də özünü Qərb dünyasına, Amerika Birləşmiş Ştatlarına təqdim edir ki, biz satılmağa razıyıq, sizin geosiyasi maraqlarınızı qismən də olsa təmin etməyə razıyıq, yetər ki,
bizim daxildəki bu etirazları tətikləməyin. Bir də bu yönlə mənə elə gəlir ki, ciddi düşünməyə ehtiyac var.